Gördüyünüz göbələk tanıtmaq üçün çəkirəm. Zəhərli bir göbələkdir. Hipoloma fasciculari latın adı. Əsasən fındıq ağaclarında canlanır. Amma burada qoz ağacı da səhv eləmirəmsə burada da canlanır. Hipoloma fasciculari. Altı belə boz lamelli olur. Çom şəkildə canlanır. Ciddi zəhərləyici bir göbələkdir. Yəni elə göbələklər var ki, qusturucudur, amma bu ondan da yüksək. Yəni öldürücü dərəcəyə qədər zəhərləyə bilər. Hipoloma fasciculari.